Qarabağın səfalı güşələrindən olan Tərtər rayonu ən qədim yaşayış məskəni olub, Dağlılar rayonun qovuşduğu ərazidə yerləşir. Son dərəcə gözəl və səfalı bir ərazidə yerləşən Tərtər barədə Aleksandr Dyuma demişdir. Yalnız Tərtəri görməyənlər İsveçrəni görməkləri ilə qürrələnə bilərlər. Tərtər Qərbləşər qarasında karvany yolunun üstündə yerləşdiyinə görə bura ətraf məntədilərdən sifariş və məktub göndərmək üçün çoxlu çaparlar gələnmiş. Məs buna görə Tərtər keçmişdə çaparxana adlanır. Bəs Tərtər sözünün mənası nədir? Rus mənbələrinə görə Tərtər oba adlanır. Bu da tärtər etnonimindən və oba sözündən götürülmüşdür. Türk şairi Mahmud Kəşqərlünün Divane lüğəti türk əsərində isə tärtər qumruya bənzər gözəl səslə oxuyan quş kimi verilib. 1757-59-cu illərdə məşhur şair Molla Pənah Vaqifin Tärtərdə məktəbdarlığı ilə məşğul olması buranın mədəni inkişafı haqqında xəbər verir. Fəna Xanım, Cavanşir və Mehdiqulu Xanın, Necəfqulu və Nəriman bəyin ayaq izləri qalmış Tərtərdə Molla Vəli Vidadinin, Qasım bəzakirin xatirələri yaşayır.